Salam Anlama Sənətin izləyiciləri. Bugün mənim əziz qonağım gəlibdi. Uzun illərin dostu İradə müəllimə, tanıdığınız psixoloq İradə Hüseynova. Və onunla bugün, indi bayaqdan söhbət edirik. Əgər o söhbətin davamını eləyə bilsək, daha yaxşı olar. İllərlə biz söhbət eləmişik həmişə. Amma heyif ki, o söhbətlərin heç birisi videoya düşməyib. İndi bugün sizinlə bir yerdə bu söhbəti eləməyə çalışacağıq. Salam İradə xanım, necəsiz? Salam mənim əziz dostum. Əvvəla mən çox şadam ki, sən uzun müddət bizdən ayrılmışdın Azərbaycandan. Yəni, təbii ki, Türkiyədə bizimdir. Amma yenidən aramızda olduğuma görə, yenidən yəni bir filosofun öz ölkəsinə qayıtması və xalqına xidmət etməsi bu mənə çox sevindirir. Və nəhayət ki, bir araya gəlib biz bir yadigar olaraq mı deyim və yaxud marifləndirmə bir məktəb olaraq mı deyim, bir işi ortaya qoya biləcəyik bugün. Gəlin də belə başlayaq, elə psixologiya ilə fəlsəfənin qovuşağından başlayaq. Səncə psixoloqların fəlsəfəyə ehtiyacı varmı və bu ehtiyac haralarda bilinir? Çox yəni vacib olan bir sualdır. Çünki bir neçə elmlər var ki, yəni bir-birindən sıx əlaqəsi var, danılmaz bir faktdır. Öncə mən biraz şaxəli danışmaq istəyirəm. Yəni bizim duhalarımız çox böyük məktəb qoyublar, istər fəlsəfə sahəsində olsun, istər digər elmlər, psixologiya. Sadəcə biz, yəni onların davamçıları olaraq bu elmlə məşğul olan insanlar qoyulan bu məktəbi heç bir egosuz, hələ öz sahəsindən yəni çatdırırsa bu dünyaya, hələ yəni burada başqa bir elmi aşağılayıb və yaxud bu bir elmi düzgün çatdırmama belə bir faktlarla da yəni qarşılaşırıq biz. Mən istərəm ki, yəni qoyulan məktəbə bizim yəni ki haqqımız çatırsa, yeniliklər gətirə biliriksə, onları əlavələrimizlə düzgün gələcək nəslə yəni çatdıraq. Fəlsəfə, yəni bu hər bir kəsə aydındır ki, fəlsəfə, yəni hikmətli söz bu bütün dünya və insan haqqında fikir sistemidir. Və bir çox elmlərin yəni ki, başlanğıcı hesab olunur fəlsəfə. Yəni. O cümlədən psixologiyandır. Bəli, psixologiya yəni fəlsəfənin qolundan, yəni onlar bir-birindən də çox sıx əlaqəsi var. Bir psixoloqun fəlsəfəsi yoxdursa, belə deyək də, mən bunu bir cümlərlə ifadə edə bilərəm ki, fəlsəfəsiz psixologiya yetim kimidir. Sənin əgər hikmətli sözün yoxdursa, sənin əgər insan psixikasında bir sözünün kəsəri, insan ruhunda bir çevriliş etməyə qadir deyilsə, səndən yəni ünvanına bir yardım, kömək üçün gələn insanın, yəni psixikasına bir sən güclü bir söz kəsərində nəyisə möhürləyə bilmirsənsə, onda bu peşəni kənara qoymalısan. Yəni psixologiya, fəlsəfə, yəni burada qədim dövrlərdə mən çox araşdırmalar aparıram, amma məni də elə bu çox maraqlandırır ki, əgər məsəl üçün fəlsəfə söz kəsəri, əgər bununla biz bir insanın ruhunda nə qədər dəyişmələri eləyib, onu özünə qaytarırıqsa, öz ruhuna tapındırırıqsa, onda psixologiyaya nə ehtiyac var idi? Məsəl üçün, mən qədim dövrdən ta öncəyə gedirəm, məsələn, Pinel bu ilk dəfə bu sahə, psixoterapiya sahəsi ilə məşğul olan bir alimiz oldu insan ruhuna. Araşdırmalar aparır, o zamanlar elə bil, belə deyək də, ruhu təlatümü olanlar, anlaqsız olan şəxsiyyətlər zəncirlənirdi və yaxud yandırılırdı ki, Allahın qəzasına düçar olmuşlardı. O zaman yəni fəlsəfə də var idi, filosoflarımız da var idi, məsələn bu şeylər. Amma araşdırmaları aparanda baxır ki, bu insan bir qismi, anadan gəlmə xəstəliklər onu qoyur, bir qismi yaşam tərzində yəni normal idi. Ondan sonra gəlir onda ruhi təlatümlər, psixikasında dəyişikliklər. İlk ruhi yəni xəstəxanaların yaradılması da Pinel tərəfindən həyata keçirilir.
sonra o köynəklərdən onları müəyyən tutma olan hallarda etmələrdir və sübuta gətirir ki, insanlar heç də Allahın qəzasına düşər olmuşlar deyil. Onların yaşam tərzlərində, yəni ki, baş verən hadisələr, mühit məsələsi, onların psixikasına təsiri və bu pozuntuların yaranması. Mən bu, bayaqki sözümə qayıdıram ki, məsəl üçün, fəlsəfə var idisə, dəyişdirmələr var idisə, amma baxırsan, elə bir problemlər, şuuraltı məsələlər var ki, yəni burada konkret elmdir də psixologiya və burada terapiyanın üsullarında təlimlər var, təmizləmələr var, katarsis etmə metodları var. Məsələn, panik ataqdır, məsələn, panik ataqı olana söz deyirsən, söz deyənlərin az qalır ki, yəni ki, onları məhv eləsin. Çünki o təlatümdədir, kənardakılar ona müdürük fikirlər deyirlər. Belə elə, hələ elə, əksinə bu hallar gələndə onun təlatümü daha da çox alır. Burada fikir pozuntuları, burada psixikada dəyişmələrdir, etmələrdir. Yani, fəlsəfə orada bir yardım eləyəcəksə ona qədər eləyə bilər də, ondan sonra artıq olur. Fəlsəfən ayırsan, burada o zaman o artıq olacaqsan onun birinci sistemli şəkildə, psixoterapeut və psixoloq. Sistemli şey, biri dərman yazır, biri terapiya üsulları ilə, yəni ki, var o da gestalt terapiyası var, misal üçün kognitivi var, şaxəlidir. Bunları tətbiq edirsən, onun aura pozuntusunu artıq o panikini götürürsən, bunu normal öz vəziyyətinə qaytarırsan, ondan sonra fəlsəfə artıq işə keçir. Sənin o kəsərin, onun içindəki zəif mənini kənara qoyub, güclü mənini, yəni ki, özünə tapındırırsan, qovuşdurursan ruhuna və bu artıq həyatında rast gəldiyi, yəni çətinliklər, problemlər qarşısında balaca uşaq kimi həmin hallara, yəni ki, gəlib düçar olmur. Sadəcə bizim, yəni, elm sahəsi, məsəl üçün, psixoterapevtlər öz üzərinə götürür, psixologlar, məsəl üçün, hər şey burada, hər kəsin öz rolu var, öz yolu var. Və mən tələbələrimə də bunu ünvan verirəm hər dəfə ki, sizin yəni nitqiniz yoxdur, matikliyiniz yoxdur, fəlsəfəniz yoxdur, kəsəriniz yoxdur. Sabah hansı insana nəyi yardım edəcəksiniz? Bugün də bu özünü göstərir. Təbii ki, bu elmin adına xələl yeri gəlmişkən fürsətdən istifadə edib, bu cür, məsəl üçün, yararlı olan bir elm sahəsini ruhun cərrahları hesab olunur da, bu psixologlar, yəni araşdırmalarını aparır, harada əyindilər var, təmirçi o dəmirdən işlər gördüyü üçün bu da orada o hörgüsünü hörür, nizamlayır, qoyur. Belə deyək də, insan psixikasının qarışmış forması dağılmış, uçmuş bir evə bənziyir. İçinə girirsən, səliqə-səhman yaradırsan, yerini nizamlayırsan, oturub əyləşdiyin məkandan zövq alırsan, həzz alırsan. İnsanın içi də o, karizma sözünü necə əvəz eləyə bilərik, bilmirəm, şuur altısı elə bu bir zibilxamaya bənziyir ki, sən yaşadığın proseslərdə çarəsiz uşaq olduğun yaşlarda və yaxud anlayışın olmayıb fikirlərinin qarışdığı bir məqamda, yəni başına gələn bir şeyləri özünə yaraşdırmırsan, gizlədirsən, atırsan və oranın təlatümü sən artıq rahat yaşamağa qoymur. O psixoloq da yəni bu işlərə baxır, belə bir şeylərə baxır. Təşəkkür edirəm. Sən bilirsən də, mən fəlsəfəyə, psixologiyadan gəlmişəm, o vaxt Ceyhun müəllimdən. Bizim sevimli Ceyhun müəllimlə bir yerdə başladım Freud'in kitablarını oxumağa, sonra Fromm'un kitablarını oxumağa. İllər sonra hətta Fromm tərcümə də elədim və ilk böyük məqaləmizi də Ceyhun müəllimlə bir yerdə psixologiya üzərində yazmışdıq, Moskvada çap olunmuşdu. Amma sonra mən tam olaraq fəlsəfənin içinə getdim və sən demişkən, fəlsəfənin həmişə psixoloji tərəfi mənə maraqlı gəlibdi bu səbəbdən. Çünki bir var ümumi belə boş-boş qanunlardan şey, bir də insana, yaşayan insana kömək eləmək istəyirsən. Yəni, psixologlar bir qədər daha professional problemlər üzərində çalışırsa, filosoflar ən ümumi, daha sonradan böyük psixoloji problemlərə səbəb ola biləcək məsələləri önləməyə çalışırlar. Məsələn, mənə onlar maraqlıydı. Və tarixin uzun illərində psixoloqun
vəzifələrini keşişlər yerinə yetiriblər, mollalar yerinə yetiriblər, brahmanlar yerinə yetiriblər. Və o yüzden ben de bu şərh fəlsəfəsini çok sevdiğim için şərh fəlsəfəsində de həmişə psixologiya ağır basır. Yani bütün o qədim şərh kitablarının psixoloji tərəfləri daha qabarıqdır. Ama zaman keçdikcə mən bir de bu Fromm'u falan okuyanda, mesela Fromm'un da fəlsəfəsi var da, psixanaliz fəlsəfəsinə əsaslanır. Veya mesela tutalım, yalnızca bir psixoloq danışır, mən baxıram tutam qadın kişi məsələsində, bu ağlındakı bərabərlikdən çıxır, çıxış edir. Və o bərabərlikdən çıxış edir qadın və kişinin, ailənin problemini çözə bilmir. Uzaq başı çox belə sakit səviyyədə onları ayıra bilər, o psixoloq. Ər arvadı ayırar bir-birindən sakit şəkildə və illərdir bu psixoloqların fəlsəfi yanaşmalarına baxaraq mənə bir şey o fikri çatırdım ki, Quranda bir ayə var, onlar heç nəyin üzərində deyillər. Və bu insanı yaradan Tanrı müxtəlif kitablarda öz elmini yer üzünə sızdırıb. İndi bilirəm ki, ateistik, materialistik bir dünyada yaşayırıq və çoxsunun kafası atacaq mənim sözlərə. Filosof yaradan sözünü işlədir. Filosof yaradanın elmi deyilən bir şeyə əsaslanır. Yoxdur yaradan deyə a priori bir şeydən çıxır. Tamam, bunu saymaq ilə. Sən hesab eləmək ilə. Zaten Quran özü də deyir ki, tamam, inanmaya bilərsiniz, amma özünüz üçün faydalı olan şeylərdən heç olmasa yararlanın. Və sonra zaman zaman qabağıma psixoloqlar çıxmağa başladı ki, biriləri sanskritə əsaslanır. Yəni, sanskrit deyirəm də, Veda ənənəsinə əsaslanır. Yəni, sanskritdən oxuyurlar, Veda ənənəsinə əsaslanırlar və çox gözəl psixoloqluq eləyə bilirlər. Bir başqası xristiyanlığa əsaslanıb, bir ailə məsələlərindən ilə gözəl danışır, ilə gözəl çözümlər. Qadının qadın yeri var, kişinin kişi yeri var, uşağın uşaq yeri var. Və eyni şeyi mən, məsələn, Konfutsi haqqında kitab yazdım, Konfutsilər az gəldim. Və təəccübümə səbəb oldu ki, Konfutsida, Vedalarda, Gitalarda, Quranda, İncildə hamısı insanın həyat yolu, nə yapa bilər, nə yapa bilməz, ailə modeli, ailəni necə idarə etmək olar, kişi necə kişi olacaq, qadın necə qadın olacaq, uşaq necə uşaq olacaq ki, böyük problemlər yarar. Psixoloji problemlər nə zaman? İnsan yanlış yaşayır. Yanlış fəlsəfə üzərində yaşayır illərlə. Çünki fəlsəfi qanunlar divarlara yazılmayıb, fiziklər onları fizika kitablarına yazmayıbdır, amma o qanunlar var. O qanunları pozursan, sonra görürsən ki, həyatın cəhənnəmə dönüşür. Bəli, necə ki, bugünkü günümüzdə, cəhənnəmi gətirib çıxartmış. Nə ilə öz energetikamızda, öz qanunları pozmalarımızda. Bax, burada bir şey, məsələlər var. Gözəl bir söz işlənildi ki, öncələrdə psixoloq yox idi. Elə götürək, bir böyük bir nəsili götürək də. Bir de görərdin ki, orada qana bərabər olan bir hadisəni bir axsaqqal, bir ağ bir çək. Həll elədi. Bu psixoloq, bunu mən tələbələrimdə də ürək ağrıdandı ki, auditoriyamdan çıxan tələbələrimdə də bunu, hətta o fikirlərə mən çox toxunuram. Amma online məsələsi bunların işlərini yüngülləşdirib, ikinci kurs tələbəsi artıq başlayıb ailə məsələləri həll edir. Özü həll edir artıq. Bu psixoloq şirmə, bir hegemonluq, psixoloq həddindən artıq həssas insan deməkdir. Sən insan ruhuna daxil ola bilirsən. Sənin auran, sənin insanlığın, sənin mənəviyyatın, sənin əldə etdiyin o toplum, biliklər, fəlsəfən sənə imkan verir ki, sən bir insana, nəsə bir həyatında bir düzənləyən bir iş görəsən. Və bunu o keşişlər, bəli. Yaxşı deyirdilər. Jal Van Jal, məsəl üçün, Hugo'nun diriltdi adamı. Gözəl, əsərlərimizdə də məsəl üçün. Müalicə elədi insanı. Bəli, müalicə. Və sadəcə olaraq sən elmin o sirlərinə, bu potensiallar səndə doğmarkən yoxdursa, səndən bir mütəxəssis olaraq heç olsa işləmək olur. İradə mənim, burada həssaslıq çox gözəl, önəmlidir, amma
bir elmi de var. Elmi ora getiriyorum. Esaslık nedir? Esaslık senin duygularındır, hislerindir, empatiya kurmak. Empatiya kurmak kabiliyetindir. Burada artık birbirinden elə bir ki, əlaqəsi olmayan, bağlılığı olmayan, yəni ki, güçsüz qalır. Bu olmalıdır, plus sənin mənimsədiyin, yəni aydın düşüncələrin, intellektin, hər cür insanla işləyə bilirsən sən. Bak, bu günləri mən rast gəldim, dərhal bu araşdırmaya başladım ki, bu problemin kökü nəyə bağlanır, nədir? Şaxəli, qollu, müxtəlif, səpkili, sənin savadın mütləqdir sənin hər bir problemlə, hər məsəl üçün son dövrdə ürək ağrıdan bir şey deyil. Bax, qanunları pozduğumuza görə, yerimizi bilmədiyimizə görə, ruhumuzdan uzaq düşdüyümüzə görə, bugünləri elə bil onsuz da nevroz əsridir. Müharibələr olan dövrlərdə insanların psixikalarında dəyişmələr olubdur. Amma nə qədər olsa da, bax, biz 41-45'in insanları ilə bugünümüzün insanlarını müqayisə edək. Müharibə yaşadık, dövüş yaşadık, məsəl üçün. Burada mən baxırdım, məsəl üçün, bu ruh məsələləri. Nə qədər orada ruh birlikləri var idi, nə qədər güc var idi, nə qədər... Amma nə qədər biz qanunlar pozaraq, maddi bədənə pərçimlənərək, həyat hadisələrinə emosional bağlanaraq, biz ruhdan ayrılırıqsa, burada birbaşa instinktiv tərəflərimiz başlayır bizim. Heyvan həyat yaşayır. Aysa, qayıdırıq biz hara? Heyvana, hedonizmə. Mağara həyatına qayıdırıq. İndi onsuz da nevroz əsridir. Gizli mağaralara yol açılıb, çox insanlara da bu sərf edir. Və başlayırlar öz fəlsəfələrini dünyaya yaymağa ki, insan azad olmalı. Və insan istəklərinin hamısını azad formada çoxa. Məsələn, məsələni həmişə bağlayırlar. Yazıq Freydin, o, mən psixologiya elminin, hər bir elmin atası hesab olunan bir şəxs adam var. Adam var. Psixologiyada da Freyd. Yəni, qalanlar oradan, hərdən yeganə paxıllıq elədiyin kimsə desəm, onu ayırıyaram ki, bu kişi bütün hər şey çıplaqlığımla açıb qoyubdur. Biz əgər indi bugünkü günümüzdə elmdə nəsə bir cümlə, məsəl üçün, əlavələr eləyiriksə, o məktub, məsələn, neofreydislər çıxdı, ona qarşı çıxdı, bu mankörlüqdür, mən buna mankörlüq kimi baxıram. Nə üçün, araşdırmanı da aparıram, hamı gedir onun psixoanalizinə. Oradan bəhrələnir, şaxələnir, qollar açılır. O hamısını açmışdı və Freyd demirdi, Freyd deyirdi ki, nevroz insanın bioloji istəklərinin boğulmasından, yəni ki, bu istək seksuallıq olsun, bunu boğularkən nevroz yaranır. Amma o demir ki, insan bunları azad formada həyata keçirsin. Azad formada əgər həyata keçirəcəkdirsə, belə biz heyvan kimi qalardıq da. Bizə Tanrı verdi bu şuuru, biz yerdə fiqurlarıq, bizim enerjimiz oradan gəlir hamısı. Bu enerji dalğalarımız, bizim dualarımız olmadıqca, bizim içimizdə o hegemonluğumuz, egomuz, təkəbbürümüz, doymamazlığımız, yırtıcılığımız artdıqca, bugün biz onun cavabını alırıq. Niyə heyvanlarda bu təlatümlərə gəlib çıxmır? Heyvan heyvanlığını bilir ki, nəsil artırır, qidasını əldə edir, amma bizi yer üzünün əşrəfi insandır. Nizami də bu fikirə toxunur. İnsan haqqında çox mühürük kəlamlar var. Yer üzünə insan yaratdı nizamlamaq üçün. Daha getirib bu yırtıcı hissləri ilə. Biz düzdür, insan doğulmaq, insan olmaq çox çətin bir varlığıq. Biz nə çiçəklər kimi tozlaşmadan yaranmamışıq ətrimizdir bu dünyanın. Qarışıq bir rüşeyindən yaranmışıq. Amma bizə Tanrı, bizə bu ali dünya, bu nə gözəl var. Məsəl üçün, birinə mən deyirəm ki, adam nə qədər rəqs eləyər, adam nə qədər gülər, adam nə qədər yeyər, içər. Adamın bir ruhuna çəkilib, məsələn, mən meditasiya edəndə, ruhumla məşğul olanda, bulaq olunur da ki, nədir, ondan sonra bir musiqi qoyaq, oynayaq, oxuyaq, çalaq. Həyatının ipi yoxdur, adam sənə məsləhət görür. Yellənir, o şpilkasız paltar olur, belə asırsan yellənə qalır ki, bu dəqiqə külək qoparıb aparacaq. Bu dəqiqə qoparıb aparacaq bunu, bu sənə
məsləhət verir ki, azad ol, qov getsin. Üzr istəyirəm, mən elə bu şeyi istəyirəm, söhbətə bir yön verim. Bu azadlıq demişkən, bu seksual azadlıq haqqında nə düşünürsünüz? Ürək azadlıq bir mövzudur və bugünləri mən bunun qurbanı olan körpə uşaqları görürəm, məsəl üçün. Bu barədə təəssüf olsun, müasir gənc psixologlarla artıq bunun sərbəstliyini, valideynlərə məsləhətlər verirlər ki, uşaq sərbəst həyatını yaşamalı, qızla görüşürsə, qızla görüşsün, oğlanla görüşürsə, onlarla görüşsün. Valideyn buna azadlıq verəndə də, yəni mən biraz geniş danışacağım da, burada gedib ana modelinə də yəqin ki, çıxacaq burada bir, əgər bir seksual azadlığa irəli sürürüksə bu sahədə, sahədə yəni sərbəstləşiriksə, burada tək insan özünü düşünməməlidir. İnsan özünü düşünməməlidir, çünki əgər sən bu azadlığı, biz bu vətəndaş, bu nigah vətəndaşlıq. Vətəndaş nigahı. Vətəndaş nigahı. Yəni nigaha getmədən bir yerdə yaşamaq. O da azadlıq sayılır. O da azadlıq sayılır. Yeri gəlmişkən bu vətəndaş nigahı azadlığını çox danışırlar. Mən müşahidə edirəm sosial şəbəkələrdə, çox deyil, amma bəzi insanlar bunun təbliği ilə məşğullar ki, nə ehtiyac var, yığışırsınız dövlətin registrasiyasından keçir, mənim eşqim azaddır, mən azad yaşamaq istəyirəm eşqimi, dövlətin möhürünə qalmayıb mənim sevgim. Biz sizlə bayaqda danışdığım o şeylərə bağlı deyə məsuliyyət daşımaq istəmirlər indiki insanlar. Yalnız heyvani azadlıq istəyirlər, insani azadlıq istəmirlər. Bəli, o möhür səni məsul edir ki, vətən toy edirsən, sənin ata-babaların səndən axmaq olmayıblar. Toy edirlər və bütün eli də çağırırlar o toya. Hər kəs şahid olurdu ki, bu filan qızı alır. Və bu qız da bu oğlana gedir. Ondan sonra onlar ən az o qohumları xatırlayırlar. Bir oğlan gedib bir qızın qapısına ki, elçiliyə gedirlər, nə qədər müdrikcəsinə birinci dəfədən hə demirdilər. Bir neçə dəfə gedizdirib gətirir, bu nə qədər önəmlidir. Sabah mütləq onların problemi çıxacaq. Mütləq peşman oldum deyəcəklər ya o tərəf, ya bu tərəf. Mütləq. Və onda bu söhbət yadlarına düşməyən, sən neçə dəfə getmirsən onun ayağına elçiliyə? Sənin imkanın var idi getməməyə, yalvara-yalvara getmirsən. O Quranda bir ayə var, deyir, o öz toxuduğunu özü də sökən qoca arvadlara dönməyin də, bir həyatı uzun bir istiqamət olsun, bir yerə yüklənsin. Mənim yadıma düşdü ki, bu qədim manastırlarda, xristiyan manastırlarında manax olmağa gələn də elə edirdi. Manax olmağa gələn qayçını verirlər əlinə, deyirlər sən bir keşişə, yepiskopa verirdi qayçını. O da qayçını əlinə alanda yalandan buraxırdı yerə. Buraxırdı, bu əyilib yerdən qayçını qaldırıb verməli idi ustada. Bu bir də buraxırdı onu yerə, bir üç dəfə davam edirdi, ritualdır. Və üç dəfə də qayıtar. Yəni, arada hansısa bir məqamda düşünməyə sənə şans verir. Qayçını qoy kənara və çıx get. Girmə bura. Girdinsə, bax, öz iradənlə girmirsə, sonra da peşman olma. Sonra onun saçlarını kəsirdilər, o rəmz olaraq ki, sən artıq bunun, bu yolun yolçususan, evlilik də belədir. Sən hamının gözü qabağında dövlətin məsuliyyətinə girirsən ki, bayından sonra biz nə qazansaq, bizim ortaqlı malımızdır. Ayrılanda da böləcəyik. Nə olsun ki, sən evdə qalıb uşaq baxmısan, mən para qazanmışam. Sənin artıq mənim qazancımda payım var. Və ya ərin, arvadın qazancında payı var. Qoy məsuliyyəti hiss eləsən. Nəticədə nə olur? Mən elə tanıyıram da, məsəl üçün, 50 yaşlarında qadınlar tanıyıram ki, bütün gəncliyində azayrı kişilər dəmişindir. Azad məhəbbət, gəzə-gəzə dururlar. O kişi mənim, bu kişi mənim, bu qadın mənim, o qadın mənim. Və yaş gəlir, çatır əldədir, baxırsan gözünün kökündə qorxu var, yaşanmamışlıq var. Deyir, mən yaşamışam, mən istədiyim qədər qadın görmüşəm, istədiyim qədər. Amma yaşanmamış evlat görməyib, atalıq görməyib, analıq görməyib, yarı insan kimi gerçəkləşməyib və ehtimal ki, çəpər dibində də öləcək.
Bir kedisi bile yok o mahluda deyilen kimi. Ve sen minillik kurma sisteme itiraz edirsen ki bunlar yalancıdılar, ben tamam farklı yaşayacağım. Biraz ahın olsun, minillər insanlar senden ahmak olmuyorlar. Evet. Ve bu aile insanı düşünen de bilirler niye böyle düşünürler. Ben çok təəssüf edirəm ki, doğrudan da aile müqəddəsliyi, aile gözelliği bu sözlərdə deyil. Yani var olan indi gözümüzün karşısında şahidik. Mesela sen benim aileme şahidsin, ben senin aileme şahidim. Bak iki evladım var. Her ikisi öz, yani qaranquşlar kimi uçdular, getdilər. Qaldınız burada qarı qoca. Mən öz qaranquşum var. Ne kadar aysan, ne kadar hoş, ne kadar güzel. Ve yaxud bizim mesela için... Ya ben de sen. Benim hadisə başıma geldi. Mən maşın qəzası oldu, ayaqlarım tutuldu. Benim başımın üzerinde kim oldu mesela? Yoldaş. Vətəndaş nikahı olsaydı koyup kaçardı. Koyup kaçardı. Neyim lazım ben? Benim başımın üstünde, benim yorulmadan, usanmadan, arkamda dayanımda kim oldu? Biz bu aile müqəddəsliyini daha da gözəlləşdirmək yollarını araştırıp oraya nesil bir daş koymaqdansa qurulmuşları uçurur. Ve azad, bu bayağı çok güzel dedin. O yaymaq isteyenlerin de çoxunun əqidəsində, psikasında elə pozuntular var. O pozuntusu olan şəxslər mesela için getirir. Mən bak bugünkü gündə çok ürək ağrıdan bir şeydir ve ürəyim de doludur bu mövzularda. Bizlərdə o qədər sıxılıb ki, bax, qadın ikinci planda bu mövzuları təəssüf olsun ki, Zigmund Freud kimi biz açıqlayıb ortaya gətirib çıxarda bilmirik ki, bu da bizim psixikamıza belə mövlərim ki, qadın bu mövzularda bilir. Ama biz elmlə məşğul olsa, mən iş proseslərimdə o qədər, məsəl üçün, Freud'in sözü olmasın, elmir, biz o... Özür istəyirəm, bu ifadə auditoriyaya getiriləsi sözdürsə də o zibil xanasına ulaşırıq da məsəl üçün bizə. Bəzən görürsən ki, sən ruh öyrədirsən. Qarşındakı sənə, sənin tələbən olsun, sənin kim olsun, sənə instinktiv meyillər öyrədir, sənə seksual aləmə aparmaq yollarını çıxarır. Və sən bunun qurbanı olursan, sən bunun özündən nətər, məsəl üçün, orada var, deyəsən, Karol Jung'a vurulma olmuştu isterik. Ha, pastayan daima bu şeyde şeyler. Psikolog olmağını şağır. İndi seksual azadlık, bak bayağı dedik, çoku yaymak istiyor bunları getirip. Kadın sevgilerini, mesela başa düşürük, biri var organik organizmde hormon meselelerinde olan kusurlar, bu da milyonda bir olardı. Ama bugünkü günde psikoloji, psikada olan değişiklikler, getirip mesela çünkü kadın sevgilerine çıkardı veya hut aileli insanlar bak ben o söz kurulanlardı böyle teze bir sohbet olmuştu bir ziyalı bir hanımdı hanımın da tanıdığı onlara hizmet ediyor yoldaş da var ama yoldaşımın evin içinde uşaqlara göre artık ayrılık var, nikahdan ayrılıklar, uşaqlar bilməsin deyə hələ ki bir evdə yaşayırlar, onların yeni yetməli yaşlığı. Deməli, bu mənə nə deyir? İndi ağrısını danışır. Etmişəm, indi bilmirəm, yoldaşımla münasibəti bərpa necə eləyim. Birinlə deyir, bu da hicabdadır, yəni namaz qılandı qadın, birinlə deyir, siğə elədir. Bir müddət yaşadık bunun deyə başlanırsa kaprizləri. Sən demə bu məndən yəni ki bir sırınıbmış, pul lazım imiş, nə lazım imiş. Qadın evli ola-ola sevilir. Qadın evli ola-ola sevilir. Allah Allah. Boşanıb evin içində ayrı yaşayırlar. Ha, ama yani, tamam evli deyil. Ha. Sonra deyir bacılar hansı ki mənə məsləhət gördü. Mən onlara dedim ki, bəs mən belə. Bir adamla məni tanış elədilər ki, biz uyğun gəlsək, elə bundan evlənək, mən də yoldaşımı fikir verin, gətirib, görür, hansı siyasət, kişi evdə hələ oturub, bu nəyə bənziyir, ay, çirkinim, sən otur burada, gözə alaqlarım. Yox, bir də gəl. Rəsmən ayrılıb. Rəsmən ayrılıb. Uşaqlara görə bir evdə yaşayırlar tamam. Ki, uşaqlar yeni yetməlidir, travma yaşamasın ki, atam, anam ayrılıb. İkisinə qarşı da uşaqlar məhəbbətlidirlər. Bu baxımdan bu cür yedir.
İkinci ilə də müəyyən müddət yaşama, yoxlama. Ana uşaqlarımla məşğul olmaq əvəzinə, tərbiyəsinlə məşğul, 4 uşağım anasından gedir söhbət. Bu bizim Ziyalı xanımımızdır. Bunu bizim Ziyalı xanımımız edirsə, deməli gör biz nələrə gəlib çıxmışıq. Və azadlıqlara gəlir, mən saymaqla qutarmaq olmaz bunun travmalarını. Məsələn, bir qadın həyat yoldaş dünyasını dəyişib, bir kişi ilə sevgi həyatı yaşayır, uşaqlarına da təqdim edir bunu, gətirir evinə. Yəni, uşaq, 13 yaşında olan uşaq, yəni içində qəbullanmır bunların münasibətlərini. Hətta onların müəyyən... Uşaq qızdır? Qızdır. Onların müəyyən yaşamlarının səsini dəyişir, yəni cinsəl münasibətlərini. Həmin gecəni deyir, mən düşündüm, gedim bıçaq mı götürüm, nə mi götürüm, bunları öldürməyə mənim gücüm çatmaz ki, nə qardılar. Özümü intihar etmək istədim, qardaşımı düşündüm. Çarəm qaldı ki, qaçım bibimin evinə. İndi qadın açıqlama verir, psixologa müraciət edirlər, ana ilə da biz ünsiyyət qurduq və evladının nankorluğundan danışır ki, burada nə var ki, anası öz sevgisini yaşayır, azad yaşayır, yəni ki, hisslərinlə yaşayır, yəni tək özünü düşünmə məsələsi. Burada analıqla qadınlığın ziddiyyəti var. Ziddiyyəti var. Mən anayam anlayışı artıq. Bugünkü günümüz, bugünkü bu azadlıqlar hisslərimizə. Bir də mən bilmirəm bunu nə dərəcədə doğru bölgüyə bölürəm yoxsa yox. Hər etmosun da kökdən gələn, əcdaddan gələn, möhürlənmiş, qodlaşmış beyni var, ruhu var, əqidəsi var. Məsəl üçün, mən oğlan tələbələrim olub, idmançılar, bir talini qızın başına gələn uşaqlıqda cinsi istismar olmuş bir qızın talini açıram. Hətta bu, məcburiyyətdən olmuş bir hadisədir. Və bunlara da sual verirəm ki, əgər belə bir insan qarşınıza çıxarsa, siz onunla ailə qurarsınızmı? Bütün zorlanmış kızlar. Bütün yani. Başlar, bəli, bütün başlar yox dedi. Yox deyir. Qalmışdı ki, məsəl üçün, bu, biz bunu danışmaqla kişilərə haqq vermirik. Məsəl üçün, bu, ümumiyyətlə, insanları bölgüyə çıxartmaq, təbəqəyə ayırmaq, mən kişiyəm, mən qadınam, mən birinci olmalıyam, mən ikinci olmalıyam. Tarixdən bunun təməlləri qoyuldu. Ana xətti, ata xətti. Öncəsində ana xətti təbii ki, yəni ki, mövcud oldu. Sonra müəyyən səbəblərə görə bu gücdür, bu qoruyuculuqdur, bu qalanın başçısı kişi məsələsi gəldi. Patriarxalistlər yəni ki, önə gəldi. Və burada biz bu bölgələri mübahisəni mən sevirəm, o daha da elə bir açıqlamalara gələcək. Matriarxat haqqında mən bir dostum Alov atalı bir filosofdur, Alov. O çox yazıbdı və ümumiyyətlə, ədəbiyyat çoxdur bu materialxat haqqında. Bizim əlimizdə ciddi bir material da yoxdur bu ilə bağlı. Yəni, bir şəkillər var, Venera heykəlləri var, məsələn. Hiss olunur ki, qədimlikdə analıq xüsusi bir şey kimi hansısa bir qatda daha çox tarixin qatında çıxır ortalığa. Amma bunun kitabı yoxdur. Yəni, bütün fəlsəfi kitablar patriarxat dövrün kitablarıdır. Ən qədim Misirdən tutginən, Misirin ölülər kitabını götürginən və gəlginən Şumerə Bilqamus dastanını götürginən, yəni onlar hamısı həyat modelləri verən kitablardır. Ramayananı götür, Mahaparadanı götür, hamısı patriarxat dövrünün kitablarıdır. Ta Qurana qədər hamısı patriarxat fəlsəfə bir şeylər razıyam. Ümumiyyətlə, biz acizik, yaranmış, ilk yaranmış, quruluş. İndi bizə necə çatdırılıb məsələlər. Burada biraz şeylər... İlk yaranmış, quruluş o sirli bir boxçadır onsuz. Onu araşdırmalar, minilliklər, gör nə qədər ortaya... Bugün də o diyaloq gedir ki, görəsən, yumurta mı birinci yaranır, toyub mu? Yəni, ilk yaranış o. Amma... O yaşamın dövründə, məsəl üçün, tutaq ki, bax, bugünü tarixi biz yaşayırıq, deyilsin. Bunun sabahları qələmə alınanda, yəni burada nəsə bu hisslər yaşa görünür, onların da dövründə, o qələmə alan dövrlərdə. Qadının zəif məxluq deyirlər də,
Elə deyil bunu. Hər birimiz bilirik ki, yəni biz indi o xəstə psixikaya malik olanlardan danışırmır. Sağlam düşüncəyə malik olan qadın kişi təhlilinə getsək biz, Allah Taala yaradılışında qadına çox böyük güc verib. Baxmayaraq ki, zərif məxluq. Zəifliyi onun zərif məxluq olmasıdır. Məsəl üçün, çəkini kişi 50 kiloqram qaldırırsa, məsəl üçün, buradadır, məsəl üçün. Bu biz burada amma üzr istəyirəm, bax, burada məsələn, analog instinkti, bu böyük, möhtəşəm. Məsəl üçün, Sigmund Freud belə bir ifadə işlətmişdi ki, qadınlar yarımçıqlı kompleksindən əziyyət çəkirlər. O birisi Horne ona qarşı çıxmışdı. Yəni ki, burada təbii ki, qadın-kişi, qadın-kişi elə bil bu müharibələri, döyüşləri, necə ki, bugünkü günə qədər bu döyüş gedir, bu davam edir. Acınacaqlı bir şeydir, ürək olmaması daha gözəl olar. Hər ənin öz yerini bilməsi daha gözəl olar. Amma insan olaraq hər kəsin içində bir egosu var, bir biraz da kızıştırırlar egonu. Yetilməsi var, bu şeyləri var. Biraz da egonu kızıştırırlar. Məsələn, orada o onunla döyüşə getməməliydi. Ananın bir dünyaya canlı varlıq gətirməsi var. Yəni ki, bu yarımçıqlı kompleksi Sigmund Freud onu başqa bir şeyə, məsəl üçün o seksual yönümdən, cinsəl baxımdan, məsəl üçün bu yönümlərdə bu kompleksi Freud demişdi yəni ki, onlar ayrı-ayrı şaxəli mövzulardır. Bugünkü mövzumuzu yəni o biraz parçalaya bilər. Demək istəyirəm ki, yəni ananın o müqəddəsliyi, o gözəlliyi şəxsi instinktlərin müəyyən müddətə qədər olan hisslərinə qurban verilməməlidir. Hə, analıq dişilikdən üstün olmalıdır. Mənə bu yaxınlarda birisi sual vermişdi bu ilə bağlı. Uşağa görə ailəni dağıtmamaq mövzusu ilə bağlı nə düşündüyümü elə yeri gəlmişkən buradan da deyim. Heyvanların həyatına baxın, özəlliklə şeylərin həyatına, balinaların həyatına. Çox ağrılı bir şey olur orada həmişə. Demək, onlar birisi çox böyük heyvanlar olduğu üçün çox az-az rast gəlirlər bir-birlərinə okeanda, amma rast gəlincə də faciələr ola bilir. Məsələn, balalı ana gedirsə, erkək kitə rast gəlsə balinaya, o çalışacaq ki, o balanı öldürsün, batırsın. Ki, ana ilə seksinə məşğul ola bilsin. Və o ana əlindən gələn hər şeyi, bəzən ölürdü orada. Ki, yəni prinsipcə bunu seksual həyata dəvət edirlər. Deyirlər, yaşa, öz həyatını yaşa. O isə əlindən gələni eləyir ki, balasını qorusun, bəzən bu döyüşdə də ölür. Çünki bu həyatın acı dramasıdır. O drama insanların həyatında da var. Yəni, yox ki, insan təbiətdə nə yazılıbsa, o biz insanların həyatında da var. Bizim aliliyimiz də var, amma biz bir ayağımızdan heyvanat aləmliyi bunu nəzərə almalıyıq. Və mən tanıdığım bütün mədəniyyətlərdə ona görə analığın böyük dəyər olduğunu göstəriblər ki, yəni qadın bunu başa düşsün, həyatda itki var. Həyatda itki var. Əgər sən uşağına görə ailəni saxlayırsansa, böyük bir qəhrəmanlıq edirsən. Sən tutalım ki, ayrılsan nə olacaq? Ən yaxşı halda nənəsi babası varsa uşağı apar vermək lazımdır ora. Ondan sonra ərə getmək lazımdır. Çünki bu qız uşağıdırsa necə olacaq? Başqa bir kişi ilə namərhəmdir. 100 qızın desə belə, Quranda deyil, o sənin qızın deyil. 100 oğlun desə belə, o sənin oğlun deyil. Burada problem var. Ortada gizlədilə bilməyəcək, çözülə bilməyəcək. İstəyirsiniz Azərbaycanı söyün, bir çoxlar elə bir ki, ancaq bizdədir bu. İstəyirsiniz, gedin Amerikaya baxın. Bəli. Ögey atalarla qızların münasibətlərində olan faciələrə baxın və yaxud da ki, analıqla uşağın faciələrinə baxın. Problemlər olur. Çox, hə, çox böyük. Uşaq həmişə ana burada qurban vermək zorunda olur ki, uşağını yaş. İntihası, məsələn, o sual verənə mən fikrimi bildirmək istəyirəm. Əvvəllər bu işləri bilən, yəni bir elm üzərində olan axsaqqallar, ağbikəklər var. İndi ailələr də nüvə ailələrinə döndüyündən qohum sevmirlər indi. Hə,
yaxın qohumlar içərisində müdrik adamlara ehtiyac yoxdur. Ki o ağsaqqal yaxından müşahidə edir bu ailəni, o müalicə eləyə bilər durumu. Ümumiyyətlə, özür istəyirəm, acı bir yerdir bax bu, məsəl üçün, gəlin, sual verək, araşdırma aparaq. Bugünlərə bir çək ağsaqqal varmı? Hamı cavan qalmaq istəyir. Hamı cavan qalmaq ayrı bir məsələ, düzdür. Heç ki, qocalmaq da istəmir. Dezavantaj görürlər qocalmaqda. Bəli. Bu işi, yəni qohumluq institutunu dağıdırlar, buradan yardım ala bilmirlər. İnsanlar indi çox tənhadırlar. Çox. Çox da, yəni əmi yox, əmi uşağı yox, nə bilim, baba yox, o birisi yox. Yox, biz tək yaşayaq öz başımıza problemlərimizi necə həll edəcəyik? Heç olmasa gəlsinlər, getsinlər. Bir şey olduğu ki, bax mən bayaqlar etnos məsələləri dedim. İstər belə bu seksual azadlıq məsəl üçün Rusun elə bizim uşaqlıq pokoleniya o dövrlərdə bu ailə məsələləri, namus məsələləri, əxlaq çox möhkəm idi. O dövrdə Rusun məsəl üçün 18 yaşdakına bir oğlan münasibət quranda biləndə ki, onun həyatında heç kəs hələ biraz gülürmüşdü, gülürdü ki, sənin həyatında heç bir şey. O onun psixologiyasıdır, amma bizim soy kökümüzdən gələn bizdən, məsəl üçün, analıq şərəfimiz, para, məsəl üçün, hara qədər olacaq. Məllimə, bakirəliyin özünü gözdən salırlar qəsdən. Sən demə, məlum olur ki, bu vaxta qədər bizim yaş gəlib keçmiş nənələrimiz, babalarımız o qədər axmaq imişlər ki, bakirəlik adlı bir yalançı dəyər yaradıblar. TikTok'da baxıram, rus qızı deyir ki, bakirəlik nivinnist. Bu cəmiyyətin yaratdığı narrativdir. Bu sənin azadlığına qarşıdır. Nələrə gəlib çıxdılar. Mən demirəm, insan ərə də gedə bilər, boşanar, bir də ərə gedə bilər. Bu artıq bir durumdur. Üzürsən, o çox üzürsən, o məsələ o ayrı bir məsələdir. Bəli, o yarımçıqlıq məsələsi Zygmunt Freud deyil və qadınların müəyyən hissəsi biz iş prosesində rastlaşırıq buna çox. Burada tərbiyəyə əsaslanmalıdır. Uşaqlıqdan uşaq psixikasında ancaq biz elə oxutmağa çalışırıq, onu edirik, bunu edirik. Amma uşaq psixikasında bu cinsəl, mən analıq psixologiyası kitabı işləyirəm onun üzərində. Bu məsələlərə çox toxunacaq ki, uşağın psixikasında bir qadının qadın kimi, kişinin kişi kimi gələcək funksiyaları, yanaşmaları. Hətta mən belə bir işi də həyata keçirmək istəyirəm. Nikah öncəsi ailəyə cütlüklərin hazırlıq. Burada, məsəl üçün, elementar bir şey. Orqanizması yoxlanılmır gənclərin, cütlüklərin ki, bunlar dünyaya uşaq gətirməyə bədən buna hazırdır, hazırdır. Ailə qurulur, nə qədər yaşanır, sonra aparılır müayinələrdən keçirilir ki, sən demə bunun belə problemi var. Bunu elə yeni yetməli yaşından, artıq formalaşma gedəndən yoxlatdırırlar. İkinci bir şey, bəlkə elə birisinin, bax, məsəl üçün, mən belə rastıma gəlib 43 yaşlı bir insanı, uşaq vaxtı, ata-anamın münasibətlərinin müəyyən eşidilməsi və buradan da ancaq bu səslərlə özünün zövqünü yaşaması. Ailə quranda da deyir, özümü intihar etmək istəyirdim ki, mən atamla anamın səsi, o niyə seksual səsini niyə beynimdən təmizləyə bilmirəm? Bu nə olmalıdır? Əlbəttə ki, bax, bayaqlar biz deyirik ki, o fəlsəfə, psixologiya məsələləri, elə psixologiya işi bura baxır ki, indi mən hər kəsə, məsəl üçün, bizi dinləyənlərə, üzr istəyirəm bu ifadəmi yekunlaşdırırım, hamıya tövsiyə edirəm ki, bu nevroz əsr, psixika dəyişmələrin getdiyi dövr, psixoloq və psixoterapevt necə gedib dişlərini, uşaqlarını yoxlatdırırlar, hara xarabdır, hara nədir? Elə də onların, yəni ki, inkişafın, psixikanın inkişafı yoxlama müayinələrdən keçməlidir. Ən çox da cinsəllik tərəfindən. Bu günləri cins parafiliya deyilən bir sahə, cins azğınlıq demək. Ailə məsələlərinə də bu şərəfinə, yəni şərəfsizlik gətirir, dağıdıcılıq gətirir. Cürə və cürə, məsəl üçün, internet resurslarının açılması, orada olan baş verən, məsəl üçün, qoyulan nələr və təbliğlər, bunlar yəni ki, insanların hörmətli, ali münasibət o sahənin də alilikləri var
güzellikleri var, insanların birbirinden öz hislerini paylaşmalarını. Bunları çirkin duygular üzerinde bir ailede bunlar mevcuttursa, onda biz perakende yaşamalar ağla gelmez bir formada. Yani ki, bu bakımdan biz uşaqlarımızın sabahını, eğer seksual azadlıqdan danışırıqsa, bu azadlıq getirib neye çıxardır? 5 yaşlı uşaqların cins istismarına gelir, çıxardır. Dayının öz bacısının uşağına, körpəsinə, nankör baxmağına getirir, çıxardır. Doğmaların. Hele mən hətta bu yaxınlarda artıq atanın öz evladına, kızına, mesela mənə müraciət edənlər. Sosial var. Bu genişləndikcə, bu pozuluculuq gəldikcə, ruhdan ayrılma getdikcə, insan içindəki o gözəlliyini, o müqəddəsliyini, necə deyə, belə uzaq düşdükcə gəlib hara çıxırıq? Heyvan şərəflidir, heyvan göz qabağında məsələn, amma insan çox çirkin bir şey. Sonra istismar elədiyini öldürür, bu hədlərə gəlib çıxırıq məsəl üçün. Düzdür, bunlar tarixdə istismarlar məsəl üçün həmişə bu mövzular olub olacaqdı. Çünki psixikası xəstə doğulan insanlar da var. Amma təəssüf hissi ilə qeyd eləmək olar ki, bu günləri bu şeylərə rast gəldiyimiz anda gəlmə qüsuru olan yox, hisslərində, duyğularında dəyişmə gedənlər. Nevrozdan yaranan bir hallar kimi biz bunlara rastlaşırıq, gəlirik. Baxımdan yəni, azadlıq deyilən bir şey, From öz əsərində azadlıqdan qaçış yazdı. İnsan heç özü özünün ruhunu, özünün heç, belə deyək də, hisslər, emosiyalar nədir? Dəlisov ata bənziyir. O atın boynunda ona yüyən deyirlər, nə deyirlər? Onu nə üçün takılıb idarə eləyəsin, səni qayadan atmasın, oradan atmasın. Hiss, emosiyalar da həmin bir şey. Buraxarıq, uçurlar, bir də görərik ki, elə bir məkandayıq ki, geriyə yolumuz yoxdur. O gənclikdə azadlıq deyib, o yola düşüb öz hisslərini azad yaşayanlar yaşadı. Onda bayaq çox qəşəng bir söz dedin, yəni vətəndaş nigahı olsun, istəyir ötəri bir sevgi həyatı yaşayanlar olsun. Yaşadı olanda onların gözlərində çox ağrıdıcı bir ifadə olur. Yani biz onu güzel bir ailelikte, evlilikte insanların yani yaşadığı olanda gözlerinde bir nur görürük. Bir yaşadığı olmak her bir kəs üçün hamı cavan qalmaq istəyər. Söz kimi deyirlər ki, her yaş dövrünün öz həzzi var. Ağrı var, bəli, hamı sağlam qalmaq istəyir, cavan qalmaq istəyir, enerjili qalmaq istəyir. Amma yaşlılığın bu bir nuru var ki, əgər sən ömrünü bir günəş kimi yaşayabildin, sən artıq o yaşlaşmada bayquş ömrü yaşamayacaqsan, oturub yəni onun bunun taleyinlə və yaxud nələrlə olmayacaqsan, sənin başın elə qarışacaq ki, o qurduğun gözəl həyatın var. Ömrün hardan gələcək, hardan keçəcək, dünyayı harda vida deyəcəksən, o heç özünü bilməyəcəksin. Sadəcə bir ömrü xarakterli, güclü yaşayıb, arxada qalanlara örnək olub bu toxumu səpəcəksən. Bugün bizdə toxum səpmələr, yəni toxumlar çox çürükdür. Səpilən toxumlar çox çürükdür gənclərimizin ruhuna. Və bu bir uçuruma aparı çıxardır və doğrudan da bugünləri insanın vəhşiləşməsinin cavablarıdır bu yaşadıqlarımızın hamısı. Her şey bakmıyor, her sahaya bakmıyor. Düz, bu azadlık büyük bir yük oldu, düştü insanların üstüne ve mesuliyetle məhdudlaşmayan azadlık insana ancak felaket verir. Təsəvvürün ki, bahçanı suluyursan, suyu açıp bırakırsan, ne kadar istiyorsan, azad şekilde. Suyu istediğin kadar açıp tökebilmezsen, suyu məhdudlaşdıracaqsan qədərində. Eyni zamanda quraqlığı da qədərində istifadə edəcəksən, günəşi də qədərində. Zaten Allah bunu eləməklə bizə göstərir ki, həm bir şeyin bir məhdudlaşdırıcısı var və yalnız bu müəyyən qıvamlarında, müəyyən qədərlərində olanda, azadlıq məsuliyyətlə məhdudlaşdırılanda insan həyatında bir gözəllik olur, davamlı bir gözəllik olur. Sadəcə o xaos olur. Mən bayaqki sualıma
qayıtmaq istəyirəm, daha doğrusu sualı cavablandırmaq istəyirəm ki, məsələn, analıq qarşısında evlada görə ailəni dağıtmamaq məsələsi düşünürəm ki, indiki qadının qadınlığını daha çox önə çıxarırlar, amma heç təbiətdə heyvanlarda belə bu belə deyil və bir zamanlar bir-birlərini sevib evlənmiş insanlar, bəh-bəhlə evlənmiş, toylarından şəkillər qoyub Instagramda hər kəsi paxıllandırmaq istəyən adamlar üstündən bir neçə il keçir, sonra qəza yaşayırlar, münasibət qəzası yaşayırlar və onlara nə qohumları kömək edə bilir, nə molla yanına getmirlər, ağıllı bir molla, nə ağıllı bir keşiş yanına getmirlər, nə ağıllı bir brahman yanına getmirlər. Yəni, o bilik bunlardadır. Heç onda psixoloq yanına getmirlər ki, bunu bilən psixoloqlar da var ki, onların münasibətlərinin müalicəsi. O da uzun müddət öyrənməlidir. Ona görə mən qohum deyirəm. Qohum yaxşıdır ki, qohum illərlə müşahidə edir və bilir ki, bu adamın arxa planı nədir, bu sözün arxasında nə durur, o daha qəşəng müalicə edir. Ən çox isə mütləq bir elm üzərində olmalıdır ki, qədimdən o elmlər olubdur. Ya bir Quran üzərində olmalıdır, ya bir İncil üzərində olmalıdır. İnsan həyatının mənası nədir? Qadının qadınlığı nədir? Kişinin kişiliyi nədir? Tamam, İslamda bunu öyrənmirsiniz. Gedin, daosizmdən öyrənin. Bayaq sən vurguladın şeylə bağlı. Qadının gücü, gücsüzlüyü. Bu həyatda hər şey ikilidir. Məsələn, üzdən zəif olan içərdən güclü olur. Baxın, qadınlar kişilərdən daha çox yaşayırlar. Bəli. Həyat boyu daha böyük streslərə məruz qalırlar. Kişilərin oşu deyirdi ki, kişi sprinterdirsə, yəni qısa məsafəyə böyük sürət verə bilirsə, qadın marafonçudur. Kəzlənə bilirsiniz. Bax, bu analıqdan danışırıq. Uzun illərdir tanıyırıq bir-birimizi. Mənim anama olan eşqimi də bilirəm, təbliyirsən. Allah rəhmət eləsin. Və o 6 evlad böyüdü. Bugünləri mən o yoxdur, onun ruhunu yaşayıram. Bax, yaxşı ana olmağın bu eşqi var. O evladlarının necə böyük sevgisində qumarlanırdı, necə məsəl üçün bu şey. Bütün həyatını sizə həsrlədi. Bəli, amma məsəl üçün bugünləri o öz həyatını yaşayan, öz sevgisini yaşayan, balalarını parakəndə qoyan analar təbii ki, sağırlar, analar, balalarına hansı sevgini alacaqlar, hansı məhəbbət alır, hansı eşqi yaşayacaqlar. Müəyyən müddətə də gələndən sonra mən saysız, hesabsız bu sevgi yaşayıb, ayrılıb, öz səhvlərinin üzərində hönkürən, ağlayan, peşman olan qadınlara saysız hesabsız rast gəlirəm. Yəni ki, bəli, hər bir kəs istəyər ki, başının üstündə, bax, mən bura toxunuram. Əgər bir qadın gələcəkdə, məsəl üçün, evlad qızının xoşbəxt olmağını istəyirsə, qız uşaqlarının gələcək, bir qadın xoşbəxtliyini istəyirsə, bir oğlanı dünyaya gətirən də anadır, onu boya başa tərbiyə edən də. Bir ana uşaqlıqdan öz evladına eqoist ana obrazında olmasın, gələcəkdə də oğlunun ailəsindən yapışmasın, orada dağıdıcı, qıskanç obrazlar eləməsin. Bir qadını xoşbəxt etmənin sirlərini analar bilir ki, o qadın necə xoşbəxt ola bilər kişi tərəfindən. Məsəl üçün, burada danışmaqla saatlarımız yetməz. Mənə gəl, belə mövzulara silsilə yanaşmalıyıq da. Qadının qadın duyğuları var. Məsələn, mənim yadıma gəlir bir qız, bir pasiyentlə işləyəndə deyir ki, həyatımda deyir, bircə dəfə mənə qadın da romantik qadın da, yəni zövqlü belə. Mən deyir, onun doğum günündə belə elədim, gülləçəkləri, bu qadın dünyası, zəriflik, gözəllik, parıltı. Bu da deyir, həyatımda bir dəfə mənə gül almışdı, onu da uzun bir klokun içində gül görünmürdü, gətirdi, bunu verdi mənim əlimə. O da o cür gətirdi. Yəni, belə bir gözəllikləri uşaqların, oğlan uşaqlarının psixikasına, təbii ki, zəhmətkeşlik ailəyə, qalanın başçısından söhbət gedirsə, bugün mənim ürəyim ağrıdan bir mövzudur ki, qadınlarımızla belə çobut formada kişiləşmə gedir. Yəni, o yarışdan irəli gəlir. Yəni, onlara aşılayırlar ki, ikinci olmaq zapadlodur.
Halbuki dünyada birinci olmaq var və ikinci olmaq var. Məsələn, günəş olmaq var, bir də ay olmaq var. İndi vay o gündən ki, ay olmağı özünə dezavantaj sayısın. Abi, əla bir bənzətmə etdin, ay və günəş məsələsini sayısın. Birinin işi gecə işləmək. Nə qədər sevindirici olardı ki, hələ məsəl üçün o qadının incəliyi, zərifliyi, hər şey yerində qalsın, kişinin məsəl üçün o əzəməti, o vüqarı, məsələn, nə qədər qadınlarımızda sınqınlıq var. O deyilən bir mövzu, o qadınların birinci olmaq istəyəməli məsələsi. Bax, o da təfəkküründə qüsur olanlara aiddir. Yəni, normal ailəlikdə, evlilikdə, cütlükdə bölgü məsələ hərə özünün yerini, funksiyasını bilməlidir. Məsələn, gəlin, belə götürək də, məsəl üçün, o qadının köbut, bir idman boksla məşğul olan qadını götürək. Və yaxud da balerina kimi rəqs edən kişini götürək. Nə qədər incə belə manevrli bir kişini götürək. Yerişlərə baxaq da, məsəl üçün, qadın kimi yeriyən, gəzən, məsələn, mən düşünürəm, tələbələrə baxıram, deyirəm, bunlar nə ailə saxlayacaq, nə evin qayğısını, məsəl üçün, çəkəcək. O bənzətmə elə bizim ruhda da, məsələn, qadının o incəli, səndən gəlib mən tanış olmuşam, yeri gəlmişkən, buna görə sənə minnətdaram da, Asif atanın ailə ilə bağlı gör, nə gözəl böyük bir qadın deyir, kişi deyir, uca daldı, qadın onun sinəsindən süzülüb axan, belə deyir, yox, qadın, kişi uca da, qadın onun sinəsindən süzülən nəğməkar çay olan zaman deyir, gözəl harmoniya yaranır, gözəl bir ailə. Bəhtər iki dağ bir yerdə. Kimə lazımdır? Amma o iki dağ bir yerdə LGBT. Onun sinəsindən o şırıltı ilə axan çayın o harmoniyası gör, nə gözəl. Əlbəttə ki, həranın bir yarı məsələsi var, yarısı var yani. İradəmə, siz danışırsınız, təbiətə atıf edirsiniz. İndiki insanlar, yəni müasir mədəniyyət təbiətdən diksinir, təbiətdən uzaq durmağa çalışır. Unudub ki, təbiət bizim ana kitabımızdır. Səhv eləyəndə ora baxmalıyıq, o bizim şparqalqamızdır. Çox təşəkkür edirəm, söhbətdən doymadım. İnşallah bir də söhbətdəşərik, zamanımızda məhduddur. Məncə çox maraqlı nöqtələrə toxunduq bugün. İnşallah ki. Görüşmək üzrə. Minnətdaram dəvətin üçün. İnşallah görüşmək üzrə. Sağ olun.